Haliniz yaxşıdır? Səndən danışmaq istəyirdim. Klinika bağlanıb. Olsun, otur sənə çatdırım. Sağ olun, birini çatdırmalıyam. O kimdir? Cəlalın qızıdır. Yəni Tələtin qızı. Nə çox anasına bənziyir. Hətta səndən də çox. O burada nə edir? Klinikada işləyir. Bir şey olur? Siz yaxşısınız? Hə, yaxşıyam. Sən get bacını çatdır. Mən sənə zəng eləyərəm. Get qızım. Xuda hafiz. Xuda hafiz. Yenə o kişiydi. Gedək, Zibacan. O kişi kimdi? Bilmirəm, gedək. Qəbul olsun. Allah qəbul eləsin. Bəh, nə gözəliyisi var. Özün şam yemirsən? Mən axşam çağı bir şey yemişəm. Sənsiz mənə bilirsən ki, yapışmaz. Mən şam yeməyini yüngül yeməliyəm. Həkim özəl qida diyeti verib. Bu dərmanları başlayandan iştaham daha da azalıbdır. Çox yaxşı, mən də sən yediyindən yiyərəm. Axı, bəzi gecələr heç nə yeməməliyəm, ha? Olsun, bəs mən də yemərəm. Bağışla, iştahanı kör elədim. Sənə nə olub bu gecə? Çox narahatsın. Yo, çox da şadam. Şadsan? Mən dedim şadam. Ay Allah, mən kırıxmışam. Bunlar nədir? Sənindir bu dərmanlar? Bəli. Hamısını yeməlisən? Nə eləməliyəm bəs? Həkim verib gərəkiyəm. Mərziyəcəm, bu qədər nigaran olma. Lazım olsa dünyanın o başına da apararam. Ən yaxşı həkimləri sənə gətirərəm. Allah şəfa vermək istəsə elə burada da verər. Hələ yeməyini ye. Bəs belə. Gəldi iş yerinin qabağına, sənə də qızım dedi. Nə iş görürsən? İndi görərsən. Ona zəng eləmə, ha? Yo, gərək bu kişi ilə danışam. Bəli, danışmalıyam ki, bu qədər bizi sərməsin. Dünənə kimi deyirdi, niyə getmirsən qaynımın mağazasına? İndi nə olub, özü gəlib sənə dalıca. Səbəbi hər nə olsa da sabah bəlli olur. Sabah mən də səndən gələcəm. Qoymaram özün tək edəsən. Yəni, yenidən onu çıxarmaq istəsən, mən bilərəm ona nə eləyim. Ver mənə. Bu qədər də əsəbləşmə. Yeməyin soydu. Ye da. Hamid. Bu
Bəli. Ala salam. Salam Zibacan. Nə vaxt gəlirsən? Bugün işə getməliyəm. Elə onun üçün də telefonla danışmaq istədim. Yo, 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 olmaz. Çox əhəmiyyətli məsələdir. Telefon arxasında olmaz. Sən gələ bilmirsənsə mən gəlim. Xahiş edirəm. Ən azından deyin məsələ nədir. İcazə versən yaxından deyim. Əmin ol ki, eşitməyinə dəyər. Çox yaxşı. Çox yaxşı oldu. Səni gözləyirəm. Xuda hafiz. Sən özün gərək bunun fikrində olasan, daha bizə bu zəhmətlər qalmasın. Düzdür. Mən sənin özünə görə deyirəm ha. Hacı üzüm qaradı. Xuda hafiz. Allah manında. Mənə nə demək istəyirdiniz? Demək rahat deyil. Əminəm, sənin üçün də eşitmək rahat deyil. Son dəfə danışdığımızda mənə dediniz ki, bizim heç qohumluğumuz yoxdur və məndən istədiniz ki, sizi narahat eləməyim. Nə oldu ki, fikrinizi dəyişdiniz? İndi demək istədiyimi özüm hələ dünən bilmişəm. Nəyi dünən bilmisiniz? Sən mənim qızımsan. Tez qayıtdın. Nə olub, Zibar? Hadi danış görün, nə olub? Atamdır. Deməli, qəbul elədi. Niyə indiyə kimi qəbul eləmirdi? Bilmirəm. Dedi, dünən bilib ki, tələddən bir qızı var imiş. Dedi, sonra mənim üçün daha açıq danışacaq. Bəs indi niyə demədi? Gördü, qaynı gəlir bizə sarı, sözünü kəsdi. Necə yəni? Bu
Xanım Kavyanı buradaydı, hə? Nə işi var idi? Müştəri olub da. Xalçazat da aldı ya, yox. Yox, o istəyən yoxu muydu? Dedim gətirərəm, gələr aparar. Burax Hacı. Sən də ki, hər gün bir nağıl deyirsən bizə. Bilmirəm, niyə hər vaxt bu qadın haqda soruşanda rəngin dəyişir. Məni başdan eləyirsən, cavab vermirsən. Cavab vermirəm buna görə ki, bu qadın itkin qızımı mənə xatırladır. Hələ atasını tapa bilir? Yox hələ. Acı, bilmirəm niyə məndə bu qadını görəndən bəri bir daha Zəhranı axtarmaq istəyirəm. Mərziyə görə ha. Onun xəstəliyinin xəbərini verən gün qüssəsi buyurdu ki, canından rah, canından rah. Zəhranı görməmiş ölsün. Bu neçə ildən sonra? Hacı, səncə qəzetdə bir elan versək, necədir, hə? Mənim ümidim yoxdur valla. Amma sənə də mane olmuram. Əlimizi əlimizi üstə qoyub oturmaqdan yaxşıdır ki, bir daşdır atırıq da. Qorxuram Mərziyənin dərdi təzələnsin. Məcbur deyilik ki, ona da deyək. Mağazanın nümrəsini yazarıq elanda. Zəng eləyənləri də özümüz cavablarıq. Mərziyə də bilməz, hə? Bəlkə Allah istədi, onun da ürəyi sevindi. Deyirsən, yəni qızımız tapılsa, Mərziyənin keyfi yaxşılaşar. Orası da qalib Allaha. Amma beləliklə sevinsə, xəstəliyinin öhdəsindən də gələ bilər. Çox dalğınsan. Bir şey danış. Bilmirəm onu necə səsləyim. Kimi? Hacı Məvəddəti deyirəm. Hələ, ona ad vermək vaxtı çatmıyor. Bəli. Özümdə indidən ata səsləyə bilmirəm. Hə? Təəccüblü deyil ki, mən də hələ özüm tam inanmamışam. Bu necə atadır ki, danışmağı, görüşməyi, hər nəyi gizlidir. Bəli deyil ki, nə oyunu var. Mehdad, lütfən məni nigaran eləmə də. Yox, sən hələlik bu ataya gölün xoş olsun, qalanı tapışırız. Deyirəm necədir, bir gecə şam yeməyinə qonaq eləyəm. Düzdür ki, atandı, amma çox tez səmimiləşdin. Əlbəttə, məsələ bu deyil, ha. Biz hələ bilmirik hansı yeməyi xoşluyur. Ciddi ol. Deyirəm necədir, biz gedək evinə. Təzə qaynatamın evində şam yemək həsrəti qalıb ürəyimdə. Mehdad, əgər istəsən bundan artıq məni doluyasan, elə burada inəcəm o. Dolamaq istəməsəm də sən burada inməlisən. Çatmışıq. Qoymusan ki, görüm hardayam. Tələsmə, özüm bir gün ondan danışaram. Görüm nə xəbərdir axı. Niyə sən onunla danışasan? Yeni tapılmış qaynataya salam verməliyəm, ya yox. Mehdad. Bunu ciddi deyim. Bu adamı ki, mən görürəm, bəlkə sabah yenə sözünü dəyişdi. Onda salamımız da alınmaz. Çatdı. Xudafiz. Salam, sabahınız xeyir. Salam, salam, salam. Salam. Salam, yorulmuyorsan. Sağ ol, sen de. İşin bitsə, mənə bir baş çək. Oldu. Xəstələrin sənədidir, xanım doktor. Sağ olun. Xanım xani, bir neçə dəqiqə xəstə göndərmə içəri. Mütləq, baş üstə. Nə olub? Bağışla, işindən qoydum. Amma çox həyəcanlıyam, ona görə də özümü saxlaya bilmədim. De görək, nə olub? Axır onu tapdım. Kimi? Atamı? Doğrudan? Zənnimcə bilirəm kimi deyirsən. Ötən gecə qapıda görəndə hiss elədim atandı. Afərin.
Mən özüm də ilk dəfə görəndə onu bu hissim var idi. Amma bilmirəm, o niyə həmişə danırdı. Başa düşürəm səni. Mən də səni tapanda bu hissi yaşadım. Bəlkə sən heç zaman məni bacım bilməmsən. Amma mən... Bu nə sözdür? Niyə belə fikirləşirsən? Heç vaxt sənin gözlərində o həyəcanı görmədim. Eşitməmişəm məni bacı səsləyəsən. Əlbəttə, haqqım var. Bağışla məni. Sevincini pozmamalıyam. Hər halda təbrik eləyirəm səni. Sağ ol. Mən bunu sənlə atana borcluyum. Siz kömək eləməsəydiniz, mən atamı tapa bilməzdim indiyəcək. Atam bilsə çox sevinər. Xatirə, istəyirəm biləsən ki, mən səni bir bacı kimi sevirəm. Sən də məni bir bacı kimi hesab eləyə bilərsən. Cənab Davudiyan səni bura göndərdiyi üçün sözünü yerə salmaq istəmədi. Bu xalça əslidir, boyu pudu ipəkdir. Quma aiddir, yuxarı keyfiyyətlidir. Düzdür. Qiyməti də dediyim kimi 1 milyon 850 olur. Biraz bahalı deyil. Elə həmən bu keçən il 2 milyon idi. İndi xalçanın bazarı yatıb, yenə də baxın. Başqa xalçalar da var, oradadır. Buyurun, buyurun, baxın, buyurun. Salam ağa. Olsun. Salam əleyküm. Mən xanım Kavyanın yoldaşıyam. Çox şadam. Çox şadam. Xoş gəlmisən. Təşəkkür edirəm. Hacı ağa, mən sizə mani olmuram. Siz işinizə baxın, mən elə burada gözləyirəm. Yo, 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 bu nə sözdür? Bir dəqiqə icazə ver. Həbib, Həbib. Canım. Gəl bura. Canım hacı. Gör bu müştəri nə deyir. Boşsa. Siz buyurun, buyurun. Baxlı nə? Bə, salam, xoş gəlibsiniz. Vaxtınızı alıram. Xahiş edirəm, buyurun. Çox gözəl. Çox, çox xoş gəlmisiniz. Çox sağ olun. Mən sizin vaxtınızı almıram. Müqəddimə də toxmaq istəmirəm. Elə birbaşa gedirəm əsas söhbətə ki, bir məsələdən baş açım. Dünən o sözü ona dediyinizdən bəri çox sevinirəm. Mən də bundan yaranım ki, olmayaq bu sevinci birdən pozular. Çox yaxşı. Arxain oldum ki, yaxşı əri var onun. Çox sağ olun, hacı. Ancaq bu mənim cavabım deyil. Bəli, bu zəmanənin gəncləri tələskəndir. Hacı ağa, bu işə mən səbəb oldum. Mən onun başına saldım ki, atasını axtarsın. İndi bir aydır ki, gecə gündüzümüz olub elə bu məsələ. Doğrusu, son günlər xanımın narahatlığını və pərişanlığını gördükdə, onu bu yola çəkdiyimdən pəşiman olmuşam. Niyə pəşiman olmuşdun? Sən bir ata balanı bir-birinə çatdırmışsan. Xeyir iş görmüşsən. İnşallah əvəzini də görərsən. Başa açmıram, sən ki bunu danırdın. Nə oldu birdən sözünü dəyişdin? Lütfən, lütfən elə bir söz de ki, mən inanım sən onun atasısın. Mən 30 il əvvəl bir səfər evləndim. Sənin xanımın gəlib o sözü deyənə kimi heç... Heç bilmirdim ki, ondan bir uşağım var. O gündən sonra mən getdim... Getdim Tələtin ailəsinin görüşünə. Mən təzə bilmişəm ki, biz boşanarkən mənim bir qızım var imiş ki, onu Tələt məndən gizlədirmiş. Bu çox qəribədir, elədir. O qız Ziba imiş? Bəli. Bunları niyə onun özünə demədin? Niyə Zibaya demədin? Harda? Burada? Bir belə adamın içində? Axı necə deyə bilərdim? Bəli, sən haqlısan. Çalışarıq bir daha bura gəlməyək. Hacı ağa, mən səndən istəyirəm bir gecə şam yeməyinə bizə qonaq olasız. Orada rahatcasına danışa bilərik. Ziba özü də zəng eləyib səni dəvət eləyər. Nə deyim, valla? Yuxu kimidir. İnana bilmirəm, bir qızım var ki, məni öz evinə qonaq çağırır. Tə
təqdirin qəribə oyunları var. Çox şad oldum. Mən də acaba. Çox sağ olun, hacı gözləyir ya. Salam deyir. Sağ ol. Sağ olasın. Bir daha da sağ ol. Xuda. Süz, iki dənə çay süz. Mən bir belə işləmişəm, yorulmuşam. Nə olar, biraz da sən işləsən. Hamımız yorulmuşuq, hamımız işləmişik. İndi dənə bu çayı kimə aparım? Ağa təvəkkül yə. Onlara bir saat qabaq çay apardı. Süz beblə mırtdanma. Ay, sənin əlindən Hamid, hər işi mənə yürüdürürsən. Bunun işləməsinə bax hələ. Yaxşıdır da, bundan yaxşı olmaz. Qaç görüm. Qaç görüm dedin. Hamid, bir dəqiqə gəl, bura işim var. Görmürsən işim var. Bir dəqiqədən çox çəkməz sənin canın. De görüm, nə deyirsən? Gəlmişəm, görüm antenaların necə işləyir. Antenalarım? Bəli, bunları deyirəm. De görüm. Deyirəm, Hamid. Hacı Abbasın mağazasına gələn bu kişi... Hansı kişi? Elə əlində çanta olan adamın Hacı ilə nə işi var idi? Nə dedi? Sənə nə dəxli var? Mənə nə dəxli var? İstəyirsən antenalarını burun? Mən eşitmədim nə danışdılar. Yalan danışma, Hamid. Mən ki, bilirəm belə hallarda antenaların çox yaxşı işləyir. İşləyir ki, işləsin. Mən hər nədə olsam burun soxmaram. Çox yaxşı. Sənə də dost deyərlər. Əvəzini çıxaram. Get, görüm əşi. Axırı demirsən? Nədir? Ağa Səid göndərib səni. Əllər var yaşa. Çox sağ ol. Heç bilirsən nə deyirsən? Çox yaxşı, hələ küsmə. Gəlmişdi hacını Şama qonaq çağırsan. Bilmədin kim idi? Özü deyirdi ki, xanım Kavyanının əridir. Xanım Kavyanı da kimdir? Hacının mağazasına bir iki dəfə gələn qadını deyirəm. Ay, sağ ol Hamid. Bəllidir ki, göz qulağın açıqdır, antenalar işləyir. Mando, bu sözləri başqasına demə ha. Hacı bilsə məni öldürər ha. Arxayın ol Hamid. Çox sağ ol. Xudə. Pejman can. Salam bibi. Salam bibi qurban, burada nə eləsən? Bibi, səninlə işim var. Niyə qapıda durmusan, açarın yoxdur bəyə? Açarım var, amma atamı görmək istəmirəm. Hər nə çalışdım, iş tapa bilmədim. Biraz pul lazımdı mənə. Olsa əgər. Gəl, gedə içəri. Mehta. Salam. Salam. İndi gəl əllər evə. Bilmirsən qonağımız var. Tez ol mənə kömək elə. Baş üstə xanım, elə bu saat. Yaxşı, mən nə eləməliyəm? Birinci meyvələri yumalısan. Oh, oh, oh. Niyə bir belə özünə iş çıxartmışsan? Mehtad meyvələri hazırla. Deyəsən yadından çıxıb qonağımız kimdir ya? Yox, yadımdadır. Amma deyərdin yemək alaydım da. Bəlkə istəyir qızı pişirdiyik yeməyi yesin. Bundan belə bu atabalanın maceraları olacaq. Mehtad, ayağı ver mənə lütfən. Buyur. Pejman can. Canım. Gəl oğlum. Sağ ol, əllərim var olsun. Doğrudan, bibi, öz halın necədir? Yaxşılaşıbsa? Bu dərmanların gücünə dolanıram. Sağ ol. Sabah kimyəvi müalicəyə başlayacağım. İstəyirsən, mən də səninlə gəlim. Yox, Abbas həmin gələcək. Bir söz desəm, məndən inciməsin.